Ukraynanın Dnepropetrovsk, Zaporojye, Kiyev, Kherson və Sumy vilayətlərinin dövlət administrasiyalarının rəhbərləri vəzifələrindən azad edilib. Bir neçə yüksək vəzifəli məmur da istefaya verilib. İstefalar fonunda Ukraynanın baş naziri Denis Şmigal antikorrupsiya islahatlarının həyata keçiriləcəyini vəd edib. Bu arada Finlandiya prezidenti Sauli Niinistö Ukraynaya səfər edib. Səfər çərçivəsində o ölkə prezidenti Vladimir Zelenski ilə görüşüb.